Mənim Peyğəmbərin qızı olmağımı və onun irsinə sahib olduğumu bilmirsinizmi? Bəli, bilirsiniz. Çünki mənim Peyğəmbərin qızı olmağım gün kimi aydındır. Ey müsəlmanlar! Heç rəvadırmı? Mənim öz irsim əlimdən alınsın. Ey Əbu Quhafənin oğlu! Allahın kitabına əsasən sən öz atandan irs apara bilərsən. Lakin mənim atam özündən sonra irs qoya bilməz. Bu işinlə Allah və Rəsuluna qarşı çox qəribə və pis bir iş gördün. Onlara iftira attın. Qəsdən Allahın kitabını tərk edib onu kənara attınız. Halbuki Allah buyurur. Süleyman Davuddan irs apardı. Yahya İbn Zəkəriyyədən xəbər verdikdə, Zəkəriyyənin dilindən buyurur. Mənə öz dərgahından bir canişin bəxş et ki, mənim və Yaqub ailəsinin varisi olsun.